gördük, hörmətli qonaqlar, dəyərli müəllimlər, əziz valideynlər və şagirdlər. Cümhuriyyətin 101 illik ildönümünə həsr olunmuş tədbirə xoş gəlmisiniz. İndi isə təbrik üçün sözü veririk məktəbin direktoru Nazilə müəlliməyə. Əziz şagirdlərimiz, hörmətli müəllimlər və çox hörmətli fəxri qonaqlarımız, hamınızı salamlayıram. Bugün Azərbaycan Respublikası adlı bir dövlətin Respublika gününü qeyd etmək üçün bura yığışmışıq və 101 yaşlı Cümhuriyyətimizin yaranma tarixi haqqında aparıcılarımız əlbəttə ki, məlumat verəcəklər. Mən sizin hamınızı Respublika günü münasibəti ilə təbrik edirəm. Hər zaman dövlətimizə, dövlətçiliyimizə, xalqımıza və prezidentimizə sadiq və layiqli vətəndaşlar olmağı arzulayıram. Bildiyiniz kimi, Azərbaycan Xalq Cümhuriyyətinin qurulması çətin və şərəfli yola keçmişdir. Xalq Cümhuriyyəti qısa müddət yaşamasına baxmayaraq çox böyük uğurlara imza atmışdır. Bu günlər isə Cümhuriyyətin 101 illiyə yaxın günlərdə başlayacaq. Mən hər birinizi təbrik edirəm. İndidən və bizə xoş oldu ki, bu 181 sayılı tam orta məktəb belə bir bayram tədbiri keçirdi. Mən hər birinizi təbrik edirəm. Respublika günü demək olar ki, bütün dövlətlərin yəni tarixində ən əlamətdar günlərdən biridir. Mən bu gün münasibətilə hamınızı təbrik edirəm. Bütün xalqımızı təbrik edirik. Şərq aləmində ilk dəfə Respublika Azərbaycanda qurulub. Yəni, bununla biz hamımız fəxr edirik. Siz də bizim gələcək nəslimiz kimi bununla fəxr etməlisiniz. Və bu cür Respublikaya layiqli vətəndaş kimi yetişməlisiniz. Bayramınız mübarək olsun. Bu gözəl may günlərindən biri də Respublikamızın hər yerində təntənəli şəkildə qeyd edilən, öyrənilən, yenidən yaşanan və ölməzlik qazanan 28 may Respublika günü Azərbaycan Xalq Cümhuriyyətinin əsasının qoyulduğu gündür. Cümhuriyyətimiz qurulana dək çox keçməkeşli yollar keçib. Ölkəmiz xanlıqlara parçalanıb, həmin xanlıqlar bir-biri ilə birləşməyə çalışsalar da, bu yalnız 10 illər sonra baş tutmuşdur. Ümummilli liderimiz Heydər Əliyev demişdir, tarix dəfələrlə sübut etmişdir ki, xalqın əvəzsiz milli sərvəti olan müstəqilliyin qorunması, onun əldə edilməsindən qat-qat ağır və mürəkkəbdir. Ulu öndərin qurucusu olduğu müstəqil Azərbaycan getdikcə daha da inkişaf edib, qurucusunun adını əbədi yaşadacaqdır. Azərbaycan Respublikasının müstəqilliyi əbədidir, sarsılmazdır, dönməzdir. Bayraqları bayraq edən üstündəki qandır. Torpaq uğrunda ölən varsa vətəndir. Gətirin, gətirin mənim müqəddəs bayrağımı. Dalgalan bayrağım, 8 uclu bu ulduzda 850 od yurdu. Əsarətin gecəsindən fürsət tapmış quş kimi səhərlərə uçmuşdur. Şu hilal da Türk bilgisi, düzgün sevgi nişanı yurdumuzu qucmuşdur. Allah, əvəllərin verib bu bayrağa intiqal, birər-birər doğru olmuş, birə dalmış istiqlal. Ürəyimdə bir dirək var. Ürəyimdə bir dilək var, o da doğru kəsilsin. O gün olsun bir göy bayraq, o gün olsun bir göy bayraq,
Turan üstü açılsın, Qarabağ da açılsın, Şuşa üstü açılsın, Şuşa üstü açılsın. Yoldaş icra başçısının birinci muavini, 181 nömrəli məktəb, Cümhuriyyət icra tədbirini keçirməyə hazırdır. Gəl! Başla! And olsun tökülən nahaq qanlara, and olsun meydanda mərd insanlara, and olsun elimin uca səsinə, and olsun qəlbimdə qabaran kinə, and olsun doğan gözlərə, and olsun qüssədə solan üzlərə, and olsun həqiqət göstərən yola, and olsun zəncirlə bağlanan qola, and olsun dəryaya, and olsun çölə. Azərbaycan, çiçəklərin içində bir qayaq. Mənim könlüm bu torpağı vəsf eyləyərək Azərbaycan dünyasından baxar dünyaya. Azərbaycan mayası nur, qayəsi nur ki hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki Füzulinin ürəyinə toxuna bilər. Oğulları kül gəzdirər biləklərində, oğulların göz ateşi gözəl əridir. Azərbaycan səhərinin bəbəklərində qütb ulduzu, dan ulduzu gözəlləridir. Tariximə qara xəttə hicri, miladı, qılıncların qan ağzı ilə yazılmadı mı? Havaların boz şəllərə bənzər muradı, qızıl bayraq dalgasında yaz almadı mı? Göz açdığım qədim torpaq, dayağımsan sən dünyada. Doğma anam, ey mehriban, ey qəhrəman Azərbaycan. Bayrağını indirdilər, ancaq özün əyilmədin. Alqış bugün o ucalan bayrağına Azərbaycan. Səhər kimi cavan sənsən. Tarix kimi qoca sənsən, fatihləri diz söktürən yuqarımsan Azərbaycan. He doesn't need his name up in lights, he just wants to be heard, whether it's the beat of the mic. Feels so unlike everybody else alone, in spite of the fact that some people still think that they know him, but fuck him, he knows the code. It's not about the salary, it's all about reality, and making some noise, making a story, making sure his click stays up, that means... Hər gələn boş sabahın çiçəyini düzənir qayda dağlara. Nə yaxşı ki sən varsan, ver bu günün şirarına. Dədən Naxçıvanım, Qarabağım.
severdi her günün hoş sabahı. Çiçeğler senin dudaklara. Ne yakışı ki sen versen bir bu halam şirmanı. Dedim bahçelerin görüp bakalım. Senin şiddet yaşamın başına mayan doğru. Kastır torbağım, ucağımdır bayağım. Anam ne gülüm, Azerbaycan. Anam ne gülüm, Azerbaycan. Cumhuriyyətlə əlaqədar rəsm müsabiqəsi keçirilirdi. Baxıram ki, artıq yekunlaşır məncə şəkillər. Və şəkillərin qiymətləndirilməsi üçün sözü məktəbimizin direktoru Nazilə müəlliməyə vermək istəyirəm yenidən. Birbaşa senaristi, rejissorluğunda Dilara Məhəmməd, sizə minnətdarıq, çox sağ olun. Və icazə verin, həm öz, həm bütün məktəb adına, məktəbin ingilis dili müəllimi Əliyeva və Dilara Eldar qızına, ictimai işlərdə fəallıq göstərdiyinə, eləcə də 2018-2019-cu tədris ilində keçirdiyi Novruz və Respublika günü tədbirlərinin yüksək səviyyəsinə görə diplom verək. Alqışlar uşaqlar. Siz sağ olun. Aparıcılarımıza, məktəbimizin əməkdar müəllimi, çox hörmətli Sevda müəllimə Əliyevanı alqışlayım. Sevda müəllimə, sizə çox minnətdar. Eləcə də məktəbimizin məzunu, əməkdar məzunu, hər zaman məktəbimiz üçün can yandıran Vüsal, gəl bura. Vüsal, yaxşı alqışlayın. İştirak etməyə hazırdılar. Çox sağ olun uşaqlar. Məktəb sizi dəyərləndirir və qiymətləndirir. Fərzəli Vüsal. Vüsal, hər şey bizim olun. Zakir Bey, Kamran. Kamran, çox sağ olun. Səbuhi. Çox sağ olun. Mən onları yaxşı aldım. Çox sağ olun. Çox sağ olun.